Sıradakı sujetimiz xanımlar üçün əlbəttə ki maraqlıdır, xüsusilə də ana olmağa hazırlaşan xanımlar üçün. Baxaq. Hazırda hamilə qadınlarda daha çox rast gəlinən və doğuşu ağırlaşdıran əsas xəstəlik anemiya, yəni qan azlığıdır. Statistikaya əsasən, ana olmağa hazırlaşan hər 4 qadından biri bu xəstəlikdən əziyyət çəkir. Cərrah ginekoloq Mahirə İsmayılova deyir ki, qan azlığı vaxtında aşkarlanıb müalicə olunmazsa, həm ana, həm də döldə ciddi fəsadlar yarana bilər. Döldə nə problem çıxar? Bətin daxili onun qidalanması pozular. Həm inkişaf geriliyi ola bilər döldə, yəni çox çəkisi az ola bilər, ciftdə problemlər yarana bilər, daha sonra az çəkili olmaqla bərabər orqanların düzgün formalaşmamasında və yaxud yetərli qədər formalaşmamasında yəni ona da təsir göstərə bilər. Xəstədə ondan dolayısı problemlər olar. Həm septik, yəni iltihablaşması daha çox olar. Eyni zamanda onda qanın laxtalanması daha sonra problem olar. Bundan başqa ZOB, yəni qalxana bənzər vəzin funksiyasının dəyişməsi, qan dövranı sisteminin xəstəlikləri, şəkərli diabet, təzyiq də doğuşu ağırlaşdıran xəstəliklərdəndir. Həkimlər bildirir ki, hamiləlik zamanı qripə də yoluxmaq olmaz. Çünki virus immuniteti zəiflədir və nəticədə orqanizmdə olan infeksiyalar aktivləşərək xroniki haldan kəskin formaya çevrilir. Nəticə isə əksər hallarda ağır olur. Dölün bətin daxili ölümünə gətirib çıxara bilər, həm düşüklüyə gətirib çıxara bilər. Daha sonra doğuş sırasında deyək ki, intranatal hətta ölümə gətirib çıxara bilər və qadında çox ciddi ağciyər problemlərinin ortalığa çıxarda bilər. Uşaq doğulduqda onun inkişafında da geriləmələr ola bilər. Uşaqlığın yığılmasında problemlər yarada bilərlər. Uşaqlığın subinvolyusiyası, yəni biz dediyimiz anlayış var, yəni uşaqlığın iç divarlarında bir iltihabi proses gedir və bu iltihabi prosesi çətin olur biraz toparlama əgər uzun müddətli bir infeksiya varsa insan orqanizmdə. Hamiləlikdə çəki problemi də önəmli faktorlardandır. Bu dönəmdə xanımlar sadəcə 13-15 kilo ala bilərlər. Bundan artıq çəkinin alınması özü də bir riskdir. Həkim, əgər çəki çox artarsa hamiləlik dönəmdə hansı risklər ortaya çıxa bilər? Qadın birinci özü üçün problemlər yaranır. Çünki həm onurğa sütununa ağırlıq artır, bel ağrıları başlayır, nəfəs alması çətin olur. Eyni zamanda doğuşda da doğuş o hərəkətlərini icra etməkdə çətinlik çək. Yəni doğuş daha ağır keçə bilər. Eyni zamanda da daha çox artarsa, bunun da bərabər döl artır bilirsiniz ki, normalda çəkidə, o zaman dölün də iri olmağı doğuşda problem yaradar. Çünki iri döllərdə bilirsiniz ki, həm doğuş sırasında doğuş zəifliyinə gətirib çıxarda bilər qadında, həm qadının özündən, yəni çəkisindən qaynaqlanır, eyni zamanda dölün iri olmağını, eyni zamanda dölün doğuş sırasında travma almasına gətirib çıxarlar. Bununla da bərabər qadın orqanlarda, yəni uşaqlıq yolda çox ciddi travma alır və çox ciddi yırtıqlar ola bilər. Həkimin sözlərinə görə, rayon yerlərində olan qadınlarda daha çox brüsilyoza rast gəlinir ki, bu xəstəlik həm döldə bətin daxili qüsurlar yaradır, həm də onu inkişafdan saxlayır.